Geniş miqyaslı quruculuq işləri Qarabağla yanaşı ölkənin hər yerində davam etdirilir. Bütün şəhər və rayonları əhatə edir. Samuqda da müxtəlif infrastruktur və sosial layihələr icra edilir. Hazırda Heydər Əliyev prospekti genişləndirilir. Yaşayış və inzibati binaların fasadları, dam örtükləri, eyvanlar, parklarda fəvvarələr təmir edilir. Küçələrdə yeni işıqlandırma sistemi qurulur. Yaşıl Dünya naminə həmrəyliyi ili çərçivəsində Samuq yeni kənd avtomobil yolunun kənarında park və xiyabanlarda 50 minə yaxın ağac əkilib. Ağac əkmə aksiyaları kəndlərdə də keçirilib. Samuq şəhərində təxminən 3 hektar yeni park salınıb. Burada əhalinin istirahəti üçün hər bir şərait yaradılıb. Bu park bizdən ötəri cənnət məkandır. Burada biz oturmaq yer tapmadıq. İndi parkımıza girsəm, mən bu konsolarına çox ucuz olacaq. Bizim bu park kimi park görməmişəm. Bilirsən ki, bura şəhərə girirsən. Cəmal fəxr edir, dost, tanış fəxr edirlər. Gəlib bu Gəncədən gəlib bizim parkda dincəlirlər. Hər kəs istəyir, uşaq istəyir, böyük istəyir, gənclər istəyir, yaşlı insanlar. Hamısı bu parkda öz rahatçılığını tapıblar.